izahımıza. Olurlar. İnşallah. Bir Height Color renk modelinden kodlaşdırılmış qrafik təsvirin piksel sayını dəyişmədən renk çalarlarının sayı 128 olan palitrada kodlaşdırdıqda həcmi 3600 kilobayt azaldı. Qrafik təsvirin ilkin və sonraki həcmlərinin cəmini kilobaytla müəyyən edin. Aha. Deməli, bu Height Color renk modelidir. Burada hard color müəllimlər, deməli bir simvol yaddaşda nə qədər yer tutur? 16 bit. Bəli, bir simvol yaddaşda 16 bit yer tutur. Bəli, bilmirsinizsə müəllimlər, zəhmət olmasa qeyd edin. Mütləq qayda dəftərinə hard colorda bir simvol 16 bitdir. Piksel sayını deyir, dəyişmədən. Rəng çalarları, baxın, rəng çaları 128 olan palitrada kodlaşdırıldıqda həcmi 3000 kilobayt azaldı. Bəs onda əvvəlki həcm neçə idi? Deməli, burada tənasüb qurur. Necə həll edirik? Tənasüb yenə alınmadı. Məsələn, 16 bit olanda bilmirik də nə qədər olur. Məsələn, H bit olur. 7 bit olanda isə H çıxılsın 3600 kilobayt belə yazdım. Tənasüblə işlədim. Alındıra bilmədim. Ya belə fikirləşək. Baxın, 16 bit olduqda bir rəqçalarının sayı 128 olan palitrada 128 isə deməli, bu da rəqçaları neçədir? Müəllimə, hard color 4 bit yazmamısınız? High color üçün 16 bit yazılır. 128 üçün 7 bit yazılır. Müəllimə, hard color da rəng dərinliyi daxı o. Rəqçaları daxı 16. Deyil rəqçaları. Siz orada 4 bit yazmalıydınız. Aydın. Başa 4 bit. 4 bitlə yazaq görək. 4 bit olanda bilməmişim. 7 bit olanda 3600 azalır. Bəli. Burada 16 bit olduğuna görə biz götürüb bu rədd çalarlarda düzdür. Ona görə biz neçə götürürük burada? 4 bit götürməliyik. Burada rəhlərin müəyyən ölçüləri verildi. Grayscale, bit color, bit rəhləri falan. Bunlar hamısı qeyd olunubdur. Yenə müəllimlər, burada tənasüb qururuq. Deməli, tənasübümüzü hansı qaydada yazırıq? Deməli, mən belə yazdım. 4 bitdə H olub, 7 bitdə H çıxılsın 3600 olub. Vurulsun, müəllimə 3600 vurulsun, 2 üstü 23 yazın. Çünki kilobaytla da, amma digərləri bitməndir. Onlar bir-birindən uyğunlaşsın. Aha. Bəli, onlar zəhmət olmasa uyğunlaşdırın. Bəli, bu qaydada həll edirik. Tənasübün kənar hədlərinin hasili, orta hədlərinin hasilinə bərabərdir deyib həll edirik. Aldığımız cavabı da qrafik təsvir. Müəllimə, siz nəsə yazırsınız ekrana? Xeyr, İlqar mənim. Şifahi deyirəm, siz həll edib atasınız. Deyir, qrafik təsvirin ilkin və sonraki həcmləri deyir, cəmini kilobaytla ifadə edin. İlkin həcmini necə taparıq? Əvvəl ilkin həcmini tapacağıq, sonra isə tapdığımız həcmlə 3600 kilobayta çıxırıq. Yazaq zəhmət olmasa. Yazın, sonra mən indi yazacağım, yoxlayaq yazdıqlarımızı. Görək düzümü yazmışıq. Yazıb atın. Şəxsiyə atın yazın. Yəni, olmaz ki, o tənasübdə qarışır, 3600 var, 222 sonra yazaq. Yaza bilərsiniz, müəllimə, elə də yaza bilərsiniz. Yəni, kimə necə rahat?
Deməli, müəllimə, baxın, 2 üstü 7, 128. Bəli. Hə. Bir də deyir ki, o 16-dır da o rəng Bəli. çıxarı. E, Tənasibi necə quracağıq? 2 üstü 7, Bəli. 4 bit olanda H olub, bilmirik nə qədər olur. 4000 H. Sonra 7 bit olanda isə H çıx 3600. H çıx 3600. Aha, indi bunları tərəfini vururuq. H bərabər olacaq. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Qabarım çağınız qaladım. Mən 413 tam neçələrsə alıram, amma tam bölünmüş. Yazdıq məndə. Misal mənlə qiyməti. Mən 8400 aldım. Dedim ki 8400-də 223-ə vurmaq lazımdır. Belə. Mən bilmədim qaydanı heç. Hangi kantarlaşım?
Deməli, hard color rəng modelində kodlaşdırılıb 16 bit. Aha, indi görsün. Deməli, hard color bu iki 9-cu sinif kitabında da var. Ona görə də hard coloru yaxşı-yaxşı yadda saxlayın. Rəng çalarlarının sayı 128 olan palitra. Deməli, bu bizə 4 bit verir. Bu birisi isə 128 olduğuna görə bizə verir 7 bit. İndi 3600 kilobayt azalmışdır. Qrafik təsvirin ilkin həcmi. Yəni əvvəl x idi, bilmirik əvvəl neçədir. Sonra 3600 kilobayt azalır həcm. Deməli, həcm azalırsa, kilobayt həcm. Həcmin azalmasının səbəbi nədir? Həcmin azalmasının səbəbi rəng, belə deyim, palitrasının dəyişməsidir. 4 bitdən 7 bitə belə deyim, getməsidir. Baxın məmlər, burada deyir ki, 3600 kilobayt azaldı. Burada baxın, 3000 kilobayt azaldı deyirsə, deməli, bunun rəng dərinliyini də 16 götürübdür. Əvvəlki 3600-dən çox olubdu. Sonra 128-ə enib, yəni 7 bitə enib. Yəni, burada nə qənaətə gəlirik? İlkin həcmi 2 mislindən çox olub. Elə məntiqlə baxsaq variantlarda. Çünki 16 bit, 7 bit. Bir də əlavə etsək 8 eləyir. Deməli, 3600-ün 2 misli qədəri olubdur. Baxın, 2 misli qədəri. Buradakı variantlardan hansı 3600-ün 2 misli qədəridir? Müəllimə, B bəndə 6400. Bəli, görsün məntiqlə taparıq. 6400. Yəni, onu bir də uzun-uzadı hesablamağa ehtiyac yoxdur. Məntiqlə baxırıq. Əgər burada deyir ki, hard color olsun 16 bit. Hard colordan düşür nəyə? 128-liyə. 128 də rəng, belə deyim, palitrasıdır. Rəng palitrası da oldu 7. 16-dan 7-yə düşdü. 16-dan 7-yə düşəndə arada 3600 kilobayt azaldı. Məntiqlə fikirləşəndə. Əslində Piksellər bunu eyni qalır. bilirdim. Belə bilirdim ki, məntiqlə götürərdim. Prosto azaldı söhbəti mən anlattı. Yox, piksellər eyni qalır məmlər. Piksellər dəyişilmir deyəndə həmişə rəng dərinliyindən işləyir. Rəng dərinliklərini götürün. Rəng dərinliyini götürəndə, məntiqlə fikirləşəndə bunun 2 misli olubdur. Yəni 10 nöqteyi nəzərdən. 3600. Deməli, burada əvvəl neçə olub ki, deməli, bunun 2 misli olub. Nə qədər olub ki, sonra deyir ki, ilkin və sonraki həcm. Üzr istəyirəm, mən birbaşa cavabı yazdım, ikinci cümləni oxumadım. Burada ikinci cümlə də var. Yox, burada ikinci cümlə də var. Baxın, bu ikinci cümlə var. Buna baxmalıyım.
İndi nə etməliyik? Deyir 3600 kilobayt azalmışdır. Qrafik təsvirin ilkin və sonraki həcmlərinin cəmini kilobaytla müəyyən edin. Baxın müəllimlər, heç belə o qədər də belə dəhşətli məntiq işlətməyə ehtiyac yoxdur. Bu bunun iki mislidirmi, düzdürmü? Demək olar ki, iki mislidir. İki mislindən bir balaca, bir vahid azdır. Bildiyim bir vahid içində cüzi fərq eləyir. Bu bunun iki mislidir. Və aradakı azalmada fərq, aradakı fərq 3600 olub. Deməli, əvvəl neçə olubdu ki, 3600 kilobayt azalmışdır. Əvvəl neçə olmuşdu ki, deməli, əvvəl çox olub ki, sonra bunun iki misli azalıbdır. Burada artıq ilkin və sonrakıların həcmini tapmalıyıq. Onda ilkinin həcmi nə qədər olar? Deməli, ilkin həcmi neçə olubsa, aralarındakı fərq 3600 olubdur. İndi sonra bizdən nə tələb olunur? İlkin və sonrakı qiymətlərini tapın. Bu bunda iki mislidir. Baxın, lapasatdır. Bu birinci də ikincinin, ikincinin iki mislidir. Onda neçə olar? Və sonra onları toplayanda ümumi cəm bizə müəyyən bir rəqəm verməlidir. Əgər müəllimə cavab 6400-dürsə, yəni doğru cavab, onda 6400-dən 3600-ü çıxanda qalacaq 2800. 2800. Belə çıxır ki, 2800-dən. Bəli, görürsünüz, yəni variantlara baxsaq da aralarındakı fərqə uyğun elə müəyyən edə bilərik. Yəni bunu əlavə bir də Elə hesab. orada 2800 cavabı var. Sadəcə, yəqin o əvvəlkinin qiymətidir. Ora variant olaraq qoyublar. Müəllimə, cavab o deyil. Çaşdırmaq üçün qoya bilərlər. Ancaq cavab o deyil. Bizdə cəmini istəyir ki, 6400 alıblar. Bəli, yəni bizdən hər ikisinin cəmini istəyirsizcə burada hər ikisinin cəmi, birinci və ikincini hansı qiymətlər götürərik ki, burada hər ikisinin cəmi olsun. Onda 2800-ü müəllimə düz deyir də, 2800-dən 3600, 6400 cavab. İndi o 2800-ü tapmaq lazımdır. Yəni bunu məntiqlə tapırıq. Həm də qısa yolunu tapmış olur. Həm də qısa yolunu tapmış olur. Aydındır mı müəllimlər sualınız? Sualınız aydındır mı müəllimlər? Sualınız yoxdur mu sualınıza aid? Tam başa düşdük bunu? Ona görə aralarındakı fərqlə hesablayanda 6400 almış olar. 6400. Baxaq ki, bir kursor cədvəlinin son xanasında olanda yeni sətir əlavə etmək üçün hansı düymədən istifadə olunur? Kursor cədvəlin son xanasındadırsa, Aldı da müəllimə, C bəndi. bəli, yeni sətir əlavə etmək üçün.
Bir informasiyanın həcmləri 50 kilobayt, 1,4 kilobayt və 1 kilobayt olan mətn faili birlikdə diskdə neçə kilobayt yer tutar? Bir klaster 6 kilobaytdır. Baxın, biz nə Mən eləməliyik? bilmirəm, bu A bəndir. 30'du. Bunda Hamısını xaldikdə. Bunların hamısını götürüb nəyə bölməliyik? Təbii ki, 6'ya böl. bəli, bəli. Deyir ki, neçə kilobayt yer tutar? Deyir ki, bax mənimlə, mətn faili birlikdə diskdə neçə? Biri var disk size, yəni baxın diskdə, baxın bu çaşdırıcı sualdır. Biri var disk size, Bir de file size, bir de var disk size. baxın, burada neçə oldu bu? Bu 30'du müəllim, 30. bəli, Toplayırsan, Müəllim, niye uzun yoldan gedirsiniz ki? 14, 5, biri topluyoruz, elir 20. 20'ni 6'ya böləndə 3 dəfə düşmür, 4 dəfə düşür. bəli, toplayırıq. 5'dir, 14'dür, 1 kilobaytdır. Hamısını toplayırıq, bölürük 6'ya. 6 kilobayta görə neçə dənə klaster lazımdır bizə bunları yerbəyer eləməkdən ötürü? 20'dir, düzdürmü? 14, 6, 20. 20'yi də təzdən 3 dənə yazsaq 18 eləyir. İkisi qalır yerdə. Ona görə 4 dənə götürürük. 4 dənə klasterində bizdən klasterin həcmini sortur. 4 klasterimizi də vurarıq nəyə? 6 kilobayta. 4 6'ya vuranda cavab eləyər 24. Aydındır mı? C bəndi. Bəli, 24. Bəli, cavab 24. Müəllimlər, bu tip sual bizi gözləyə bilər. Ona görə diqqətli olun. Tam başa düşmədinizsə bir də deyim. Müəllim, bir də necə dediniz onu? 5'i 14'ü biri topladıq, düzdürmü? Elədi 20. Bəli. 20'ni böldük 6'ya. Hə, mən 2 dəfə götürmüşəm. 4 olur. Hə, indi başa düşdüm. Bəli, yəni 2 də qalıq qalır, o qalıq qalanı da bir dənə klasteri yerləşdirir, olur 4 dənə klaster. 4 dənə klasterimizin də biri 6 olduğuna görə 6 dəfə 4 də bizə 24 verir. Müəllim, burada bizə A götürmüşük. A variantı Bəli, cavabda A götürmüşdüm. Müəllimə, mən də ona görə məhəttəl qaldı. Mən deməli A götürmüşdüm. Düz siz elədiniz, mən qaldım məhəttəl. Nazlı müəllimə, səhər bu tipli bir sual var idi, sizdən elədik. Klaster 4 kilobayt olmur. yox, mən fərqli ola bilər. Altı. Yox, baxın müəllimlər, niyə elə veriblər? Müəllimə, mötəzilə verib də bu. Bir klaster 6 kilobaytdır. Baxın, o Cəmilə müəllimlər. Belə bir tipli sual var idi, 17 kilobayt idi, buna neçə klaster lazımdır? 4 kilobaytlı klaster onu tutmadı da, ona görə dedim, səhər belə bir testdə belə bir sual var idi. Hə, baxın 5 kilobaytdır. Deyir ki, informasiyanın həcmləri 5'dir, 14'dür və 1 kilobaytdır. Deyir, birlikdə. Müəllimlər, bunların hamısını demir cəmlə. Bilirsiniz niyə elə alındı? Bunların hamısını demir cəmlə. Bunların hamısını ayrı-ayrı götürməliyik. Hə, ona görə. Baxın, 5 kilobayt. Hə, ona görə də 2 dənə disk, hə, 2 dənə disk lazımdır 5 kilobayta. 14 kilobayta neçə dənə disk lazımdır? 3 dənə. 14'ü 6'ya bölərik. 3 dənə. 3 dənə də disk bu elədir. Hə, ona görə mən 1 kilobayta da elə bir dənə disk gedir. Cəmi neçə dənə disk zamit elədik? Hə, bunları mən elə bildim ki, top cəmini deyir. Burada cəmini yazmayıbdır. Mən cəmi kimi başa düşdüm. Belə bir sual həll eləmişik.
Dedim eyni sual. 2'dir, 3'dür, 5. Bu da 4. Üzr istəyirəm, 6. 6'nı da 1936 yazaraq. 2 dəqiqə 5 kilobayt. Müəllimə birlikdə deyir, ona görə cəmlədik də biz bayağı. Orada bir ki birlikdə. Yəni bunlar hamısı birlikdə diskdə neçə kilobayt yer tutar? Bax, bu 5. Uyğun gəlmir axı cavablar. 5, bu da 6. Hə. 6 dənə disk olanda nə sualı elə bir tam yazmış. Müəllimə cavabı A götürmüşdü. Yəni mən də elə bax bu ikinci səhvə hesabladığımız kimi hesapladım. 30 yazdım. Ancaq belə indi hesablayırıq 36 gəlir. Bax mənim 5 kilobaytlıq mətni bölə bilmərik. Tək-tək. Cəmi desəydi, bax mən dediyim kimi eləyərdik. Cəmi sözünü mən fikir vermədim, yazmayıbdır. Deməli, bunlar tək-tək götürülür. 5 kilobaytlığı, ay mənimlə, niyə demirsiniz ki, burada 1-dir, mən bura götürüb 2 yazmışam. 5 kilobaytlığı 6'lıq klaster onda bir dənə bəs eləyir də. 6. Onda düzdür də müəllimə. 6 mən düz götürmüşəm bunu. Ay sağ ol, bəli. 1 kilobayt, düzdür. 1 kilobaytlığa bir dənə Hə. lazımdır. 1, 3, 1, 5. 5 dəfə də 6, 30. Düzdür. Hə. Mən burada texniki səhv elədim. Götürüb bundan 1 yazmışam. Hə, 5 dəfə 6, 30. Bəli, düz cavab. 30 eləməli. 30. Siz nəyə görə məmlər? Bayaq mən cəmi kimi fikirləşdim. Bunların hamısını cəmləyib təzədən bölürük bir klasteri. Elə deyil. Çünki bunlar cəmi sözünü demir bizə. Bizə deyir ki, bunların hər biri ayrı-ayrı disk sahəsidir. Yəni ayrı-ayrı diskdə bunun qalan birini götürüb də bu isə 14-ün üzərinə əlavə eləyə bilmərik. Və yaxud da bu 14-dən qalanı götürüb 1-in üzərinə əlavə edeyim ki, 6-6 düzəlsin, eləyə bilmərik. Niyə? Çünki onu görə eləyə bilmərik ki, məsələn, bir dənə klasterdir də, bu klaster 1 kilobayt dolandan sonra bu avtomatik bağlanır. Götürüb də buna nəsə əlavə etmək mümkün deyil. Ona görə. Baxaq görmək. Bir kitab 10 səhifədən ibarətdir. Hər səhifədə 10 simvol və 5 baytlıq şəkil var. Bu məlumatların ümumi həcmi 100 bayt olarsa, yazılmış mətndə əlifbanın gücünü hesablayın. Baxın, bunların hər birisinin həcmi 100 baytdır. Ümumi həcmimiz 100 bayt. V bərabərdir 100 bayt. 10 səhifədən ibarətdir. 10 dənə də səhifə var. Deyir, hər səhifədə 10 simvol və 5 baytlıq şəkil. Baxın, əmlər, 10 səhifədirsə, deməli, cəmi burada neçə dənə fail var 10 səhifədə 5 baytlıq olanda? 10 vurulsun 5, bu da eləyir 50. Deməli, 50 baytımız nəyə gedir? 50 baytımız şəkilə gedir. Yerdə qalan 50 baytımız da nəyə gedir, müəllimlər? Həmən neçə dənə simvola gedir? Baxın, deyir ki, hər birində 10 simvolumuz var. 10 dənə də səhifə var. Bir səhifədə 10 simvoldursa, 100 eləyər 100, 10 da eləyər 100 də. aha, elədik 100. 10 səhifədə 100 eləyir də. Bəli, 100. 100 simvoldur. 50 baytı da çevirərik bitə, vurarıq 8-ə. Neçə eləyər? 400. 400. 400-dən də 100-ə böləndə neçə dənə pay düşür? 4. 4. Deməli, bir simvol 4 bitdi. O da eləyir 2 üstü 4, o da eləyir 16. Cavab 16. Variantda da 16 verirlər. Cavab 16 olmalıdır. Bu variantda da səhvlik yoxdur məndə. O yoxlanılır hamısı.
Cavab 16. E, Qrupda olan müəllimlərimizdən kim izah eləyər? Niyə cavab 16-dır? Ay, Müəllimə, aha, cavab 16, 512 vermişdi axı cavab. Bit deyir axı, əlifbanın gücü. yox, bir simvola 4 biz düşür axı. Cavab 16. Müəllimə, gücü istəyir. Mən elə ona görə bunu səhv yazdım, başa düşmədim. Bunda 512-dir, mən məhəttəl qaldım bunda. Yox İlqar müəllim, baxın. Deyir 10 səhifədən ibarətdir. 10 səhifəmiz var. Baxın 10 dənə səhifə var. 10 səhifə. Hər səhifədə 10 simvol, 5 baytlıq şəkil var. 10 O simvol. heç də müəllimə, həcm bərabərdir, sətir bıraq, simvol, bıraq səhifə sayı, onu bilirəm. Ay İlqar müəllim, Ancaq, qulaq asın. bəli, 10 səhifədir, düzdürmü? Hər səhifədə 10 bəli, simvoldursa, onu vururuq 10-a. Cəmi neçə simvolumuz var? 100. 100. Deyir ki, indi 10 səhifədə 5 baytlıq şəkil var. Deməli, 10 vurulsun 5 bayt. Bu neçə eləyir? 50. 50 bayt. 50 baytımız şəkilə getdimi? Cəmi də 100 bayt. 100 baytın 50'sini şəkilə çıxdıq. Yerdə nə qaldı? 50. 50 bayt. Bəs simvolumuz neçə dənədir? Hər səhv 100 dənə. Bəli, 50 bayt var, 100 simvol var. O 100 simvola 50 bayt verəndə hər simvola neçə dənə bit düşür? Yarısı da 0.5. Yəni 4 bit. Bir baytda 8 bit olduğuna görə 4 bit eləyir. Aydındır niyə 4 bit? Hə, bildim müəllimə. Bu o da 2 üstü 4 hədə gücü, əlifbanın gücü onda 2 üstü 4 eləyir. Bir 16. simvolda 4 bit olanda əlifbanın gücü də eləyir 2 üstü 4. 16. Onda müəllimə cavab səhv verdilər. Yox, cavab 16-dır. Yəni 2 dəfə hesabladıq, cavab 16-dır. Bəlkə siz səhv Bildim müəllimə. Biz eləmədik testi. Bəli. Onda düz cavabı mən götürmüşdüm 8 açığı. Bu da düz cavab vermişdi ki 512. Bəli, burada ben. Necə müəllimə? Yani doğru variant E götürüp 4'te. Yox, mən Hə, səhv. mən də deyirəm. Də ona görə mən mühəttəl qaldım. Səhvdir. Necə olur? Səhv düşüb, səhvdir. Yəni sizə səhv çıxıbsa bir dənəsini də üzərinə əlavə edin. 16-dır. Cavab 16. Ondan 35 oldu məndə. Bəli. Deyir, 1-dən 5-ə qədər rəqəmləri işlətməklə və rəqəmləri bir-birindən fərqli olan 1 ilə başlamayan, baxın, deyir, 1 ilə başlamayan neçə 4 rəqəmli ədəd əldə etmək olar. Deməli, müəllimə, 96 dənə. baxaq, 4 dənə oyuq götürürüz. 4 dənə oyuq. 1-dən 5-ə qədər rəqəmləri işləməklə. 1-dən 5-ə qədər. 1-dən 5-ə qədərdirsə 1, 2, 3, 4, 5. Burada bizə nə deyir? Deyir ki, bir-birindən fərqli olan, deməli, biz eyni rəqəmləri eyni vaxtda götürmürük. Bir-bir silirik hər oyuqdan. 1 ilə başlamayan, deməli, birinci oyuqdan 1-i silirik. Olur 2, 3, 4, 5. Yəni 4 dənə. 4 vurulsun. Burada 4 dənə rəqəm var. İndi bizə deyir ki, hökmən bu təkrarlanmasın. Amma ki, 1 ilə başlamasında sonra 1 iştirak edə bilər. Buradan 1-i silmişdik. İkincisində 1-i daxil edirik. Burada oldu 5. 1-i öz yerində yazdıq. Burada artıq təkrar olmasın deyə, artıq burada bir dəfə də 2-ni silirik. Yəni 2 ilə başlamasın da ona görə. Burada da olur 3 olur. 3 rəqəm yazırıq. Bir dəfə də 3-ü silirik. Təkrarlanmasın deyə. Onda burada neçə dənə rəqəm yazırıq? 3 dənə. Burada elə bil 3, burada da 2 dənə rəqəm yazırıq. Sonra bunları bir-birinə vurub cavabı alırıq. 20, 20-ni də 3-ə 60, 60 da 2, 120.
Bu barədə hesablayırıq. Müəllimə, düzgün cavab 96-dadır. Niyə 96? Xeyli var mənim. Onu düzəl. İndi düzəldəcəm. O necə soru cavabı səhv. Birdən 5-ə qədər rəqəmləri işlətməklə və rəqəmləri bir-birindən fərqli olan birlə başlamayan neçə 4 rəqəmli ədəd əldə etmək olar? Bu bayaqkı ki. Yox, bu bayaqkı misal. Bayaqkı. 6'da. 5'te varyant nasıl oldu? Necə? Hansı oldu? 5'te varyant hansı oldu? D varyantı oldu. Yoksa öyle 120. 120 müəllimə. Ola bilsin cavabda səhv düşür. Cavab 120'dir. Cavab burada 120. Hepsine baktık. 5'e baktık. 6'ya baxaq. Deyir ki, sistem proqramlarına aid olanı seçin. Clipper, Avast, ScanDisk, Unix, Solaris və Lisp. Müəllimə, 200, 4, 5. Bəli. Baxın. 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 Bir ikisi müəyyən edin. Burada mənlər ya tənlik qurmalıyıq. Əgər gördünüz ki, tənlik düzü vaxt aparandır, bu tip misal əgər qarşınıza çıxsa, deyir ki, x-i müəyyən edin. X-in yerinə müəyyən bir ədəd qoyub hesablayın. Hansı ki, variantda uyğun gəlir, cavabı sizə düzgün göstərsin. Yəni ki, 8'lik say sistemində bizə 57'ni versin. Məsələn, belə də demək olar. Hansı say sistemində, ora baxmasaq da olar. Say sistemlərin hesablanması qaydasına baxaq. Hansı say sistemində 2'nin üzərinə 3 əlavə eləyəndə 7 yazarıq. Ədədlər hansı say sistemində olarsa. Belə də hesablaya bilərik. İndi gəlin burada 8'lik say sistemində yoxlayaq. Baxaq, əgər bura 8'lik say sistemi yazsın. 8 çıxılsın 2 üçün 6 edir. Burada 8 yazsaq deməli, bu da 7 eləyər. 6'lıq say sistemində olan 22'ni götürün keçirin 8'lik say sisteminə. 43 də 7'likdədir. Onu da keçirin 8'liyə. Və yaxud da mənlər 10'luğa keçirin hər ikisi. Müəllimə, 22'də x-i başa düşmədim. Niyə çıxdı 2-ni? Çünki misalda Toplama deyil o. 22'də. Ha, üstə gəlir. Bəli, olsun toplama. Toplamadırsa üzərinə əlavə. Ha, üzərinə əlavə edib belə hesablayın. Yəni elə bir ciddi fərqi yox. Məsələn,
7-dir, 8, hansı ədədi yerləşdirsəz, bura yazın ədədi. 7 çıxılsın 2 bizə 5 verir. 22 5-ci say sistemində. 43-də də yenə 7 çıxılsın 1 bizə 6 verir. 43 6-lıq say sistemində. Bu qaydada hesablayın, hər ikisini 10-luğa çevirin. Aldığımız cavabı qaytarın 8-liyə çevirin. Görün, ədəd alınırsa, bizə doğru cavabı verirsə, o qaydada həllini deyə bilərsiniz. Eləyək də bir dənə eləyək baxayım ben. Yazır. Yəni belə qarşınıza çıxsa sizə mürəkkəb gəlməsin əslində. Bəlkə bu rahatdır. Mən variant qoyub işlədim yerinə düz çıxdım. Hə, bəli, rahat Bizdə olsun. də deyim, bir daha da bizdə. Variant koyun yazın da yerine bir variantları koyun yazın. Gəlmə, B bəndidir. Müəllim, yazın 7 üstə gələk 2, 9 eləyəcək, 22 9-luqdan. 22-ni 9-luqdan keçir 0-luğa. Ondan sonra 43 də 7 çıxılsın 1, yəni 43 də 8-likdədir. Onu da keçir 0-luğa. 10-luqda hər ikisini toplayın. Toplayandan sonra aldığımız cavabı bölün 8-ə, qalıqları götürün. Yəni 8-lik say sisteminə çevirmiş olasınız. Ayrıca keçən növbətiyə. Tapdım, tapdım. Deməli olur 51, 5 vuraq 10 üstü 1, 50, üstə gələk 5 vuraq 55. Hı. Hə, 10-luqda eləyir 57, 8. Hə, deyirəm də B bəndi. Bu 9-da 15, 25 deyil cavab. Sətir tipli deyil. Orada dırnaqlar var. Printdə dırnaqları yok. Orada olarak güzel bir A üstə gələk B deyil. 9-da A üstə gələk B, B bəndi, B, Bakı. Onu eləmişəm. Düz elədiklərindən biri budur. Əslində mənimlə rahat misaldır. Biraz diqqətli olmaq lazımdır. Yəni dəyişənin dəyişmiş qiymətini götürün. Dəyişənin dəyişmiş qiymətini götürün. Burada bizə deyir ki, A ilə B-ni A üstə gələk. Burada mənimlə A-ya B-yə qiymət verib, lap yaxşı, öz yerində.
Amma bizə burada dırnaq içində deyir ki, dırnaq içərisində olan o deməkdir ki, sadəcə olaraq qiymətləri yazın. A gərək B-nizi çap edin. Gəlir elə A gərək B-nizi çap edin. Bu qədər sadə. Yəni o dırnaq içərisində olmağı onu işləməyə icazə vermir. Sadəcə deyir ki, A gərək B ifadəsini çap elə. Demir nəyəsə hesabla. Aydındır. Yəni dırnaq içərisində yazılmanın mənası budur. Baxaq mı? Növbətçilər də çox maraqlı misallardır. Ümid edirəm ki, işləməyən müəllimlər maraqlı bu misalları həll edəcək. Həqiqətən çox maraqlı misallardır. Baxaq. 10-da bizə nə deyir? Proqramın icrasından sonra nəticə hansı olar? ABC deyir. Müəllimə, mən bunu eləmişəm. Birinci şərt ödənmiş. Bəli. Ona görə keçmişəm LC-yə A plus C-ni çap eləmişəm. Bəli. Birincidə Orada da dırnaq var. Dırnaqları A plus C-nin Hə, dırnaq qoymur da rəqəm qoyaq yerinə. Orada elə ki A plus C olur. C bəndi. bəli. Qiymətlər də nətər mənimsədiklərində. Bax, A 20-ni alır. Məsələn, B 30-u alır. C də 40-ı alır. Yəni, birinci qiyməti birinciyə, bərabərliyin sağ tərəfindəki birinci. Bax, bərabərliyin sol tərəfindəki birincini, bərabərliyin sağ tərəfindəki birinciyə, ortancılı yenə ortancıla, bərabərliyin, belə deyim, sağ tərəfindəki üçüncünü, bərabərliyin sol tərəfindəki üçüncüyə mənimsədirik. Yəni, C-ni də 20-yə mənimsədirik. Bu qaydada bir-birinə mənimsədəndən sonra müqayisə edirik. Deməli, Vamik müəllim, A-nın qiyməti nə olar? Zəhmət olmasa deyim. A-nın qiyməti 20-dir də. Ay, sağ ol. Bəs B-nin qiyməti? B-də 30, C-də də 40. Burada cavab A plus C deyil ki. Baxa, deyir ki, A rədədir, yəni 20 kiçikdirmi B-dən 30-dan? Deyirik ki, hə, kiçikdir. 20-30-dan kiçikdir. Sonra baxın, bu iç-içə iflərdir. Biz sonra deyir ki, A böyükdürmü C-dən? Deyir ki, hə, A C-dən böyükdür. Bəli, hədə böyükdür. A, yox, böyük deyil, bu ödəmir. Bu ödəmir, çünki A C-dən böyükdür. Sonra deyirik ki, LC düşürük. Deyir, print, A üstə gələk C. A-la C-nin cəmini çeyirik. Məmlə, bu da A-la C-nin cəmliyirik. Hayır, nə qalır? Müəllimə, C bəndi də A plus C. Aysa, bayaqki misaldan deyilir. A-la C-nin Hə, cəmliyi. yox, müəllimə, düz yazdığım nadir misallardan biridir. Bunu Baxın. bilirəm də. Aysa, aferin sizə. Deməli, A da üstə gələk, C də dırnaq içərisindədir. Bu heç bir iş görə bilməz. Çünki deyir, adi sətirdir. Nuray, Cəmilə, nə bilim, Asif, Vasif, nə adı istəyirsiniz yazın. Onun kimi bir şeydir, az üstə gələk. C. Nəticəni alandan sonra da növbəti elsə düşmürük də. Bəli, bəli. Bəli, nəticəni alandan sonra növbəti isə düşün. Bunlar hamısı məmnunlar. Adi orta məktəb mövzusu, yəni elə bir çətin bir şey yoxdur. Birinci sual, hə, balaca çətin tipliydi. Mik səviyyəsində olan sual idi. O da hər ihtimalını daşı yerləşdirdim ki, üç dəfə də belə suallara rastlaşıram. necə Müəllimə, belə düşər də yəqin. İmində bu düşməsə də oxşar düşər. Bir nəticə nə olar? Oxşarı. Bəli. Nəticə nə olar? D, po, 2, 4. Bu nə deməkdir? 2-də 2 üstü Qüvvətə 4. yüksəltmə deyil müəllimə. Bəli. Bəs üçüncü nədir müəllim? Bu da var. Təzə üçün daxil ediklər orta məktəbə. Və üçüncü nədir? Birincidə 2 üstü 4 yazdıq. Neçə elədi? 16. Bu üçüncü də deyir ki, 16-nı 3-ə böl, qalığı götür. 16-nı 3-ə böləndə də, bəli. 16-nı da 3-ə böləndə neçə eləyir?
5 dəfə qalıq 1. Ay sağ ol. Qalıb 1. Ona görə cavabımız burada 1 verir bizə. Bunu yazan olmuştu müəllimlər. Mən yazmamışdım. Çünki 2 dəfə də gördüm benim. Ben yazmıştım, özden neter yazmıştım. 2'nin üstü 4, 16. 16'ını da 3 defa özüne vurmuştum. O İlkay müəllim nə qədər böyük yapamalarsın. Allah İlqar müəllim, 55 kilo. Deyirəm də, deyirəm. Mən bu günləri bərbad gündə. Mən Yox, elə deyib motivasiyadan düşməyin. Özünüzü motivasiya eləyin. Deyin ki, siz özünüzü belə iradəli tutmasanız şagirdlərlə nə edərsiniz? Deyin ki, mən yazacağam, mən bacaracağam. ben onsuz da yazacağım. Yani 35'i salamatçılıqla Əla. keçəcəm. Əla, həmişə Salamatçılıq olsun. Sadəcə 51'e çatmaq söhbəti var. tanıdığımız İlkay müəllim. Bəli, iradəli insan. Yox, onu mən onsuz da keçmişəm, müəllimə. Yəni 34 İnşallah. dənə burada yazmaq, yəni 34 dənə hardasa bir 40 deyə 40'a yaxında orada. Yəni keçməyinə keçmişəm Allahın köməkliyi ilə. Göydən İnşallah. Allah baxır. Allah deyir, səndən hərəkət, məndən bərəkət. Yeri gəlmişkən burada da E bəndidir. Çünki müəllimə burada sətri sütunu soruşur. Ona görə də rob sətr sütunudur da. Bax o E bəndi. Bax mən ondan tuttum. Bəli, E bəndi, etibar. bəli. Bəli. Birləşmə. Ana o sətrin sütunun kəsişməsidir. Aha, bəli. Aydındır müəllim sualın cavabı. Növbəti bugünkü robotları hansı kateqoriyalara ayırmaq Mən də burada da 1, 3, 11-ci 4. Robot navigator deyilən şey yoxdur. Bəli. Sadəcə naviqasiya sistemləri var. Bu taksidə zadda istifadə olunan. Ay, sağ olun. Müəllimlər, bu 11-ci sinif mövzusudur. Deməli, bugünkü robotlar robot manipulyatorlardır. Bir var. Müəllimə bunu niyə bilirəm? Sözünü də kəsirəm, bağışlayın. Bunu ona görə bilirəm ki, bunu təzərisən keçmişəm mən. Bəli. Sonra müəllimlər, humanoid robotlar da var. Mobil robotlar, sonra robot navigatorlar. Bunlar var mı müəllimlər? Yox, belə bir növ yox. Yəni, bu 11-ci sinifdir. Mobil robotlar var mənim. Necə? Mobil robotlar var. Hə, bir mobil robotlar. Deməli. Proqramın icrası nəticəsini tapın. A-nın qiyməti olan B-nin qiyməti də bular. Bir foreign A əgər i dəyişəninin içərisində B yoxdursa, i-ni çap elə. Yəni, eyni olmayanları çap elə. Proqramı tam oxuyabilir. Müəllimə, burada da üst-üstə düşür. Bircə 1 ilə 5 üst-üstə düşmür, onu çap edir. Yəni A bəndi. Eləmişəm, bunu da eləmişəm. Əla, tam başa düşürük müəllimlər. Vamit müəllim, Aygün müəllimə. Yəni, Bunu mən bilmədim. baxın müəllim, burada görün nə deyir bizə. Yəni, Python-a bir balaca çalışaq, rəğbətimiz olsun müəllimlər. Başa düşürəm, Python can sıxıcıdır, amma məcbur. Baxaq, bir A-nın da B-nin qiymətləri budur. Bir foreign A. O deməkdir ki, foreign A. i dəyişəninin qiymətlərini, A-nın bütün qiymətlərini götür, i-yə mənimsət. Yəni, i dəyişənlə mənimsət.
Bir dəfə nə qiymətini alır dəyişənin? Bir dəfə A-nın 1 qiymətini alır. Sonra i dəyişəni bir dəfə A-nın 2 qiymətini alır. Sonra i dəyişəni bir dəfə A-nın 3 qiymətini alır. Sonra i dəyişəni bir dəfə A-nın 4 qiymətini alır. Sonra i dəyişəni bir dəfə 5 qiymətini alır. Bax, bu qiymətləri hesablayır. Bax, bu qiymətləri alır. Bu aldığı qiymətlərin hər birində gəlib burada yoxlayır. Deyir ki, if əgər i dəyişən in içərisində demək. Baxın, inin mənası içərisində. Yəni i dəyişənin içərisində b dəyişəni görün varmı? i dəyişənin qiymətləri bir dəfə 1-dir. Görək bir qiymət b-də varmı? If olmasın deyir. Əgər i dəyişənin qiyməti bir dəfə 1, bir dəfə 2, bir dəfə 3, bir dəfə 4, bir dəfə 5. Götür görək b-nin içərisində varmı? Varsa ödəmir, çap eləmir. Yoxdursa not deyir. Yoxdursa çap eləyir. Bu da içərisində olmayanlar 2, 3, 4'ü çıxanda 1 və 5 qalır. 1 və 5. Görə hansı yoxdur 1 və 5. Hə, varmış. A var yəni. Hə, 1 və 5 Müəllimə, qiymətimiz. eləmişəm mən də A bəndini, düzdür. Bəli, Vahid müəllim, tam başa düşdük misalımızı? Bugünlük başa düşdüm müəlliməm. Sabah yaddan çıxması hər var. Çalışın dəftər götürün müəllim, dəftərə qeyd edin. Hatta insan istəməz yazanda daha yaxşı yadda qalır. Dönüb də həmin qayda dəftərinə arada bir baxın mütləq. Yəni qeydlərinizə. Deyir, uyğunluğu müəyyən edin. Təsviri model, formal model, üçbucaq sahə düsturları, rəssamın əsəri, musiqi notları, bina maketi, yazılı mətn. Bunları baxıb müəyyən edin. Müəllimə, burada A bəndidir. Yəni bir təsviri model, rəssamın əsəridir, bir də yazılı mətndir. İki də deməli formal model adı, üçbucağın sahəsi düsturları. Əslində formal dillərə aiddir bu. O formal modellərə. Sonra bir də C, musiqi notlarına. Bəli. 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 Düz. Aydındır məmlər sualınız. Keçən növbə. Bugün hələ sınaq atmayacağım müəllimlər. Çünki əksər müəllimlərimiz yazmayıb sınağı. Yazın, yəqin ki sabah ataram. Bunu tam həm də izahını da bitirək də, izahını da bitirək. Tam bunun yekunlaşaq sonra inşallah. Təkrar edəcəm. Müəllimə, bu qayd olunacaq da, eləmin. Bəli, bəli, bəli. Qayd olunur məsələsinizi yazılır. Baxaq, verilmiş. Buna bax. Qələmlə. Baxın müəllimlər, fikir verirsiniz. Məndə niyə səhifə itir belə? Qarışır hamısı bir-birinə. Onun səbəbi odur ki, oxla idarə edirəm lövhəni. Oxla idarə edəndə o birdən gedir 5-ə, 3-ə, fırlanır. Siz də imtahanda oxla aşağı-yuxarı eləməyin səhifənizi. O da eyni proqramdır. Bax, eynən. Fırlanır lövhə, sizin A variantına yazdığınız cavab lövhəni aşağı çəkirsinizsə gəlir olur Y. Aydındır. Yəni çalışın ki, ekranın qırağındakı yuxarı aşağı sürüşdürmək üçün şey olur, belə qalışqa kimi. Sürüşdürürsünüz üzərində sıxanda düyməni. Bax, o nə deyim, ekrandakı yuxarı aşağı düyməsi ilə işləyin, klaviaturadakı yox. Bilməm, fikrimi çatdıra bildim yoxsa yox. Yəni əksər müəllimlərimiz. Baxın, baxın müəllimlər, indi görürsünüz bu ox işarəsini. Ox işarəsini gətirdim bura. Görürsünüz nə qəşəng rahat idarə olunur. İstədiyim sualda dayandırıb baxa bilirəm. Baxın bu qayda.
Müəllimlər, 64 çox rahat misaldır. Bir dəqiqə ərzində 64-ü yazıb atın zəhmət olmasa şəxsiyə.
qiyməti? 15 aldılar 15. Müəllimə 15, 15. Aldılar niyə Vamit müəllim? Siz hesablamadınız? Ben 12 almıştım sonra bildim səhvini. Əla. İzaha ehtiyac var müəllimlər misalda? Yoxsa keçək növbətiyə? Xeyr, müəllimə. Bir verilmiş qraf modelinə əsasən A təpəsindən F təpəsinə, B təpəsindən keçməklə neçə müxtəlif yolla getmək olar? Deməli, 6 yolla, 6 yolla. A bəndi. bəli, buradan, bax, buradan gəlirik bura. Deməli, bir yoxlayaq da, bir, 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 üç. Bəli 6 yolla. Deməli, buradan da yol daxil olur, bir yol çıxır. Müəllimlər, 6 yoxsa 8. Baxın, 3 yol buradan daxil, 3 yol burada. 4 yol burada, 7, bir yol da burada. 3, üstə gələk 1, üstə gələk 4. Bu da eləyir 8. Deməli, 8 müxtəlif yolla getmək olar. Yəni 8-dir burada. 3 dənə sualımız qaldı. Onu da həll edək. Sizin vaxtınızı çox almışım. Müəllimə, burada B'dən istifadə etməklə deyir də. Yəni biz C'yə gəlib, necə deyim, C'dən M-ə gedən yollara... Müəllimə, C'yə keçmirik ona görə. Necə? C'yə daxil olmurum. Onun nə əhəmiyyəti var ki? A-dan C-yə gedir, C-dən də D-yə gedir də. Müəllimə, şərtdə deyir ki, C'dən M-ə getməklə. Onda belə çıxır ki, Y təpəsinə də baxmırıq, M təpəsinə də baxmırıq. Yox, Onlara baxmayaq. Hesablara baxmayaq. Hani C'dən M-ə gedən yola baxmamalıyıq. Müəllimə düz deyir də. Müəllimə düz deyirəndə bir dənə Y-yə baxmırıq da. 7 yolla gedir də. 7 yox, 6. 7'dir. Müəllimlər bizə deyir ki, A təpəsindən F təpəsinə bir neçə müxtəlif yolla getmək olar. D təpəsindən keçməklə. Burada D təpəsindən keçəndə D-dən keçməyə görə A-dan C-yə gəlib də C-dən D-yə gedib keçmək olar. Yəni dolayı yolunu keçmək olur, birbaşadır. O demir ki, birbaşa elə D-dən keç təkcə. Mesela A'dan C'ye gəlib də D-dən keçmək olar. Ona görə mən Müəllimə, C'dən M-ə gedə bilməz də. C'dən M-ə, M-dən də F-ə. Onlar keçmir axı şeydən. Cavab C'dən. 7'dir. Mən hesaplamışdım bunu, 6 almışdım. Mən də 6 almışdım. Yəqin onda səhv almışam. yox, mənimlə Müəllimə cavab 7'dir. Baxın. C'dən M-ə gəlib F-ə getmir. Hara getdi bu sual? ekranda. C'dən M-ə gəlib F-ə getmir. D'dən M-ə gəlir 3 orada. M-dən F-ə 1, 4 eləyir. O tərəfdən də Y-dən gəlmir. Siz 8 almışsınız. Ha, o 1 oradan gedir. 3, 4, 7 eləyir də cavab. Bəli. Yəni o təpədən keçməmək o demək deyil ki, biz bütün yolları silirik. Yəni bütün yollar silinmir. Sadəcə olaraq digər yollara baxmırıq. Yəni əsas ağır. Bəli, C'dən D-yə, D-dən M-ə düşür də faktiki. Bəli, Oldu da. bəli. Növbətini paylaşım.
20 suala bugün baxaq. Qalanına da inşallah sabahlarımız. Məndə burada artıq hesab tələb edən suallardır. Sualları hesablasaq vaxtımız çox keçəcək. Ona görə daha yetəri dərsimiz bitməlidir. Bundan sonrakılara müəllimlər, əgər sizə də uyğundursa, hər biriniz çalışın sərbəst həll eləyin. Həm burada deflər var, digər tip misallar var. Bunlar çalışın sərbəst həll eləyin. İnşallah ki, savalarım qalanın həllinə baxaq. Əgər hər kəsə uyğundursa. Qalanın Sabah həllinə dərs olacaq. əlbəttə ki, bəli. Bəli, mütləq. Neçədə? Saat 5-də. Eyni vaxt. Yəni 5, 6-nın yarısı işləmiş. Belə hərdən ata bilin ki, çünki əsər müəllimlərimiz ya kimsə işə çıxır, ya 5 dəqiqə, 10 dəqiqə gec qoşulur. Ona görə uzağı bir yarım saat gecikə bilərik saat 5-də, amma saat 5-də başlayacaq dərsimiz. Çalışırım 5 tamamda başlasın inşallah. Müəllimə, sizdə elektron sınaqlar çoxlu varsa, şəxsiyyət olmasa atında adam işləsin, əgər qrupa gec-gec atırsın. Yaxşı müəllim, yaxşı. Bu dərsdən sonra sizə şəxsi atarım. Çünki o adamda motivasiya yaradır. O elə bil ki, nəsə göz yaddaşı ilə falan yadda qalır. Yaxşı, yaxşı. Oldu müəllim. Atacağım o tip sınaqları işləyərsiniz. Amma yenə deyirəm, çalışın səhvlərinizə diqqətlə baxın. Yəni səhvlərinizin üstündən keçməyin. Başdır. Mən şəxsi adlı nə vaxt istəsə soruş.